Birincisi, rəqibi təbrik edirəm qələbə münasibəti ilə. Onlara uğurlar arzu edirəm, şəxsən Tərlan müəllimə. Oyuna gəldikdə iki fərqli hissə gördük. İlk yarı çox sönük, hər iki komanda da məncə sönük oyun getdi. İkinci taymda maraqlı futbol getdi, sürət artdı. Qol vurmaq şanslarımız oldu. Əfsuslar olsun ki, bıraxdığımız qol penaltidən oldu. Çalışacaq o oyunda bıraxdığımız səhvləri. Üzümüzə gələn kubok oyunda bıraxmıyor inşallah. Neftçidən qələbə ilə qayıdaq.